Siz Gençler ve İdman Naziri vesvesine tayin edilirsiniz. Size büyük itimat gösterilir. Eminim ki bu itimadı siz doğrulacaksınız. Ülkemizin idman ictimaiyeti sizi yaxşı tanıyır. Siz uzun iller idman sahasında faaliyet gösterirsiniz. Aynı zamanda siz Avropa Gimnastikası'nın prezidentisiniz. Bu vəzifəyə bir neçə il bundan əvvəl seçilmişsiniz və bunu göstərir ki, beynəlxalq arenada da nüfuz qazanmışsınız. Bu amilləri nəzərə alaraq bu yüksək etimadı sizə göstərirəm və ümid edirəm ki, idman sahəsində, gənclər siyasəti sahəsində yaxşı nəticələr olacaq. Bütövlükdə idman sahəsi Azərbaycanda sürətlə inkişaf edibdir və bugün dünya miqyasında Azərbaycan idman ölkəsi kimi tanınır. Beynəlxalq yarışlarda idmançılarımız yüksək nəticələr göstərirlər. Düzdür, Azərbaycan ictimaiyyəti bizim idman sahəsindəki qələbələrə öyrəşib və əgər hansısa nəticəni biz əldə edə bilmiriksə, əlbəttə ki, məyus olur. Ancaq hamımız bilməliyik ki, idman sahəsində rəqabət kifayət qədər güclüdür və bütövlükdə son illər ərzində idman sahəsində göstərilən nəticələr, əlbəttə ki, qürur vericidir. Dünya, Avropa oyunlarında idmançılarımız bizi sevindirir, digər beynəlxalq yarışlarda. Son yay olimpiya oyunlarında, Rio olimpiya oyunları ilə müqayisədə az medal qazansaq da, yenə də hesab edirəm ki, idmançılarımız yaxşı nəticə göstəriblər. Medalların sayına görə Azərbaycan 33-cü yer tutub, Avropa ölkələri arasında 20-ci, müsəlman ölkələri arasında isə 4-cü yeri tutub. Düzdür, qızıl medal bu dəfə idmançılarımızı qazana bilmədilər, amma ona çox yaxın idilər. Çox yaxın idilər. Amma yenə də deyirəm, idmanda məğlubiyyətlər də olur, qələbələr də olur. Bütövlükdə idman sahəsində əldə edilmiş nəticələr çox müsbətdir. Bizim para olimpiyatçılarımız bizi çox sevindirib və böyük məharət, peşəkarlıq, fədakarlıq göstərərək çoxlu medallar, o cümlədən bir çox qızıl medallar qazanıblar. Bu da əlbəttə ki, çox önəmli hadisədir və para olimpiyatçılarımızla biz haqlı olaraq fəxr edirik. Eyni zamanda idman sahəsində buraxılan nöqsanlar da ciddi araşdırılmalıdır, ciddi təhlil aparılmalıdır. Xüsusilə olimpiya oyunlarına hazırlıq dövründə bəzi federasiyalarda işlər qeyri-qənaətbəxş olmuşdur və bütün federasiyalarda mövcud olan vəziyyət ciddi təhlil edilməlidir. Deməli, məşq prosesinə, təlim məşq toplanışlarına xüsusi diqqət verilməlidir. Onu da nəzərə almalıyıq ki, son olimpiya oyunlarında medallar qazanmış idmançılarımız bizim təcrübəli idmançılarımızdır. Demək olar ki, veteran idmançılarımızdır. Onların arasında gənc nəslin nümayəndələri yoxdur. Və bu çox ciddi təhlil edilməlidir. Necə ola bilər ki, artıq nəsillər arasındakı belə bir ara, elə bil ki, məsafə yaranır. Son illərdə bütün bölgələrdə idman obyektlərinin tikintisi geniş vüsət almışdır. 50-yə yaxın təkcə bölgələrdə idman olimpiya komplekslərimiz fəaliyyət göstərir. Onların fəaliyyəti ciddi təftiş edilməlidir. Orada məşq prosesi nə səviyyədədir? Uşaqlar, yeniyetmələr idman bölmələrinə gəlirmi, gəlmirmi?
idmanla meşgul olmak için şarait ne derecededir? Çünkü bir infrastruktur olarak bu kompleksleri o meksele yaratmışız ki hem idman kütleviliği artsın, aynı zamanda peşekar idmançılar yetişsin. Ve nezara alsak ki Tokyo Olimpiyat Oyunları'nda genç idmançılar medallar kazanabilmediler. Bu çok ciddi teftiş edilmelidir. Klublardaki vaziyetle bağlı tahlil aparılmalıdır. Yani biz netice çıkartmalıyız. Biz elbette gelebelerle fəxr edə bilərik. Ancak çatışmamazlıklar da var ve onlar aradan kaldırılmalıdır. Bu sahədə şeffaflık tam təmin edilməlidir ve bütün xoşa gelmez hallara karşı ciddi mübarizə aparılmalıdır. İdman sahəsində tərbiyə məsələlərinə də çok ciddi diqqət vermək lazımdır ve bütünlükdə gənclərimizin tərbiyə olunması prosesi diqqət mərkəzində olmalıdır. Gənclərimiz ənənəvi dəyərlər əsasında tərbiyə almalıdırlar. Həm məktəblərdə, həm ailələrdə ənənəvi dəyərlər bizim əsas sütunumuzdur və Azərbaycan dəyərləri, bizim milli dəyərlər bizim üçün əsas prinsipdir və gənc nəsil də bu ruhda tərbiyə almalıdır. Milli ruhda, vətənpərvərlik ruhunda tərbiyə almalıdır. Gənc nəsil mənfi, xarici təsirdən uzaq olmalıdır və buna nail olmaq üçün tərbiyə işləri aparılmalıdır. Gənclər savadlı, bilikli olmalıdırlar. Eyni zamanda milli mədəniyyətimizə yaxın olmalıdırlar. Bizim milli dəyərlərimizi dərk etməlidirlər, onları yaşatmalıdırlar. Və bu istiqamətdə çox ciddi iş aparılmalıdır. Çünki indiki dünyada globallaşma prosesləri gedir. Və bəzi hallarda xarici dairələr gəncləri özləri üçün əsas hədəf seçiblər. Yəni gəncləri aldatmaq üçün, yoldan çıxartmaq üçün səylər göstərilir, biz bunu görürük. Və əlbəttə ki, bunun qarşısı alınmalıdır. Və burada vətənpərvərlik hissləri ön planda olmalıdır. Və əlbəttə ki, 2-ci Qarabağ müharibəsindəki parlaq tarixi qələbəmiz gənclərin tərbiyə işində əsas rol oynamalıdır. Və 44 günlük vətən müharibəsinin hər günü bizim üçün əzizdir, doğmadır. Vətən uğrunda öz canlarından keçmiş şəhidlərimizin əziz xatirəsi bizim üçün doğmadır, bizim üçün müqəddəsdir və bu nümunələr əsasında gənclər tərbiyə almalıdır. Bizim gənclər artıq müzəffər xalqın nümayəndələri kimi böyüyəcəklər. Bunun çox böyük mənəvi və psixoloji mənası var. Uzun illər Azərbaycan və azərbaycanlılar işğal edilmiş ölkə və düşmən tərəfindən öz doğma torpağından didərgin salınmış xalq kimi yaşamışıq. Əzab, əziyyət içində yaşamışıq. Fiziki və mənəvi əzablar içində yaşamışıq. Biz buna son qoyduq. Bundan sonra müzəffər xalq kimi, qalib ölkə kimi, gururlu insanlar kimi əbədi yaşayacağıq və bu şanlı tarixi yaşatmaq üçün, qurumaq üçün və gəncləri bunun əsasında tərbiyə etmək üçün sizin nazirliyinizin üzərinə böyük vəzifələr düşür. Mən əminəm ki, siz bu
məsuliyyəti dərk edirsiniz və gündəlik fəaliyyətinizdə bu prinsipləri rəhbər tutaraq nazirliyin fəaliyyətini təşkil edəcəksiniz. Sizi təbrik edirəm və sizə fəaliyyətinizdə uğurlar arzulayıram.